Reala baxırsınız. Ana vətənin bugün 2783 övladı var. Və bu övladların hər biri ilə yalnız fəxarət hissi ilə yaşamaq olar, yalnız fəxr etmək olar. Biz bu sayın çox olmasından qorxurduq, açıqca çəkinirdik ki, bu say çox olar, amma az oldu. Az oldu ona görə ki, biz torpaqlarımızın bir hissəsini diplomatik qələbə sayəsində azad etdik. Ağdam, Kəlbəcər və Laçını şəhid qanı axmadan qaytardıq. Müzəffər Ali Başkomandan BMT-nin Baş Assambleyasının xüsusi sessiyasında qətnamələrin bizim tərəfimizdən icra olunduğunu bildirdi və bu da əslində elə diplomatik zəfərin sonundakı bir nida işarəsi idi. Bununla bağlı Milli Məclisin sədri müavini Adil Əliyevlə söhbətim olacaq. Adil müəllim, xoş gəlmisiniz. Xoş gördük. Böyük bir diplomatik mübarizənin şahidi olduq son 2 ayda təxminən. Düzdür, bu mübarizə hələ də davam eləyir, amma o belə deyək, çətin dövrü arxada qoyduq və zəfərimiz təkcə hər meydanında olmadı. Eləcə diplomatik istiqamətdə oldu və prezidentin BMT-nin xüsusi sessiyasındakı çıxışı bir daha Avropaya nə qədər haqlı olduğumuzun bir bəyanı idi. Nə demək olar? Təşəkkür edirəm. Düzdür, bu günləri Azərbaycanda şəhidlərimizin ruhu yad edildi. Bütün Azərbaycan xalqı saat 12-də bir dəqiqəli sükutla Azərbaycan şəhidlərinin ruhuna hörmət əlaməti olaraq onu sükutla qarşıladı. Biz əlamətlər bir tarixi yaşayırıq. Bilirsiniz, bu günləri zəfər əldə etmək, qələbə qazanmaq, qələbə çalmaq, Azərbaycanın haqlı olduğunu döyüş meydanında, istər diplomatik danışıqlarda, istər masalar arxasında həyata keçirmək, bunu sübut etmək, Azərbaycan xalqının uzun müddət əldə etdiyi, əldə etmək istədiyi, görmək istədiyi o məqamlardan bir tarixi yaşayırıq. Bu günləri Azərbaycan xalqı çox xoşbəxtdir. Bu günləri Azərbaycan milləti çox xoşbəxtdir. Bu günləri Azərbaycan xalqı öz şəhidləri ilə qürur duyur. Bu günləri şəhid verən valideynlər, şəhid verən analar, atalar, qardaşlar, həyat yoldaşları hamısı qürur duyur. Bu günləri xalqımız öz şəhidləri ilə qürur duyur. Mən şəxsən belə bir əlamətlər gündə, qələbə qazandığımız günlər ərəfəsində şəhidlərimizin ruhuna hörmət əlaməti olaraq bütün Azərbaycan xalqının bir nəfər kimin bu sükutə riayət etməsi məni qürurlandırır. Bu cənab prezidentimizin də bu 44 gün ərzində söylədiyi xalq, hakimiyyət, Ali Başkomandan birliyindən söhbət açır. Bu bizim dəmir yumruq kimi birləşməmizdən söhbət açır. Bilirsiniz, bu günləri biz bir çox məqamlar barəsində danışacağıq, danışmalıyıq və bu məqamlar bizim demək Azərbaycanımızı dünya ictimaiyyətində aparılan müzakirələrin şahidi olacağıq. Biz bu günləri xoşbəxt bir ölkənin vətəndaşlarıyıq ki, bizə də nəsib oldu bu qələbə zəfərini, Qarabağı işğal altından azad etmək gününün şahidi olmaq bizə də nəsib oldu. Biz çox xoşbəxtik. Baxmayaraq ki, mən yenə də təkrarlamaq istəyirəm ki, biz şəhidlər vermişik. Ancaq bu şəhidlər bizə qələbə sevincini yaşatdı. Bu şəhidlər bizə uğur sevincini yaşatdı. Bu şəhidlər bizi sevindirdi. Öz qanları ilə, öz canları ilə Azərbaycan xalqının xilas etdi. Azərbaycan xalqının işğal altındakı torpaqlarını işğal altından azad etdi. Bilirsiniz, bu bir tərəfdən matəm kimi dəyərləndirilir. Bir tərəfdən biz çox heyfslənirik ki, bizim əskərlərimiz şəhid olublar, zabitlərimiz şəhid olublar. Ancaq buna baxmayaraq biz ikinci bir tərəfdən çox qürur duyuruq. Biz öz şəhidlərimizlə qürur duyuruq. Bu şəhidlərimiz, ümumiyyətlə biz Azərbaycanda şəhidlərə çox böyük ehtiram, hörmət və ehtiram vardır. Və bu şəhidlərimiz millətimizi birləşdirdi, millətimizi bir araya gətirdi və bu birliyin simvoluna çevrildi. Bu birliyi Azərbaycan xalqında möhkəmləndirdi. Bu birlik və nəticədə də bizim sevincimizə səbəb oldu. Nəticədə Azərbaycan xalqını sevindirdi və bu sevinç hisslərini biz
heç bir fikirlərlə, sözlərlə ifadə eləyə bilmirik. Bütün Azərbaycan xalqı daxilində, hərəkətlərində, davranışlarında o sevincli günləri yaşadı və biz hesab edirik ki, biz şəhid verməklə, bizim şəhidlərimizin hesabına, qazilərimizin hesabına biz dünyada nümunəvi dövlətlərdən, güclü dövlətlərdən biri kimi yaddaşlarda qalacaq. Eyni zamanda mən demək istəyərdim ki, biz işğaldan azad etdiyimiz torpaqların timsalında İranla bütünlüklə sərhədimizi bərpa etdik. Yeni magistral yolların çəkilişinə artıq başlanıb, biz Şuşaya yol çəkirik bugün. Böyük su ehtiyatları, böyük faydalı qazıntı ehtiyatları, Allah verdi Bağırov məzarını biz işğaldan azad etdik, məscidlərimizi işğaldan azad etdik. Yəni bütün bunları tərəziyə qoyanda əlbəttə ki, şəhidlərin məqamı çox uca görsənir və biz bugün çəkiliş apardığımız bütün evlərdə siz deyən kimi, yəni o qüruru görürük, o baş ucalığını görürük və mənə elə gəlir ki, bu həqiqətən xalq hakimiyyət birliyinin pik nöqtəsi idi. Yəni bu vaxta qədər hər hansı bir məsələn suallar, müzakirələr aparılırsa, bu gün artıq suallara, müzakirələrə ehtiyac qalmayıb. İkinci bir tərəfdən istəyərim münasibət bildirəsiniz. Ermənistan Azərbaycanın müqayisə olunmasına, vətən müharibəsinə qədər bu müqayisə var idi. Məsələn, ordularımız müzakirə olunurdu, kim güclü olar deyə, iqtisadiyyatımız müzakirə olunurdu, Ermənistan iqtisadiyyatı zəifdimi güclü. Artıq bu müqayisəyə son qoyuldu yəni. Bilirsiniz, Azərbaycanla Ermənistan arasında artıq müqayisə ediləsi bir məsafə qalmadı. Bilirsiniz, bu məsafə sonsuzdur. Yəni, Azərbaycan bu günləri öz ordusunun qüdrəti ilə, öz xalqının əzmkarlığı ilə elə bir möhtəşəm qələbə qazandı ki, elə bir üstünlük əldə etdi ki, deyək ki, Azərbaycan xalqı 90-cı ilin əvvəllərində 1-ci Qarabağ savaşında məğlub oldu. Ancaq heç vaxt təslim olmadı. Azərbaycan ordusu bu günləri erməni xalqını, erməni ordusunu məğlub etdi, eyni zamanda onları təslim etdi. Onları masa arxasında əyləşməyə məcbur etdi, onlar kapitulyasiya aktına imza atmağa məcbur etdi. Yəni, bu günləri biz müqayisə eləsək ki, biz 1-ci Qarabağ savaşında, bəli, biz məğlub olduq, nizami ordumuz yox, silah sursatımız yox, rəhbərliyimiz yox, biz pərakəndə şəkildə insanlarımızın yabayla, of tüfəngləri ilə mübarizə apardığı bir məqamda təbii ki, xalqımız qəhrəmanlıq göstərirdi. Ancaq əgər rəhbərlik yoxdursa, təminat yoxdursa, silah sursatı yoxdursa, nizami ordu yoxdursa, təbii ki, biz məğlub olmağa məcbur idik 1-ci Qarabağ savaşına. Ancaq bu günləri, ulu öndərimizə Allah rəhmət eləsin, Azərbaycanda ilk növbə nizami ordunun yaranmasını, istiqamətini götürdü. Nizami ordu yarandı. İdman siyasəti həyata keçirildi, gənclər siyasəti həyata keçirildi və bütövlükdə bu prioritet istiqamətlərin nəticəsi bu günləri Azərbaycanın o zəfər bayramını qeyd etməyə gətirib çıxartdı. Biz müqayisə edə bilmərik. Müqayisə eləyə bilərik təbii ki, bu günləri Ermənistan Azərbaycanın. Azərbaycanın iqtisadi baxımından heç bir dövlətdən asılacağı yoxdur. Azərbaycan dövləti heç bir dövlətin qarşısında öhdəliyi yoxdur. Azərbaycan dövlətinin ərazisində bütün qurumlar, bütün təşkilatlar sırf müstəqil demokratik Azərbaycan dövlətinin əmlakıdır. Azərbaycan heç bir dövlətdən kreditlər, grantlar kimi məsələlərdə müraciətlər etməyibdir. Ancaq Ermənistan dövləti bu günləri aldığı, istifadə etdiyi silahları da borca nisiyə aldı. Bəli, digər tərəfdən Soros. Bəli. Qərbə üst tutublar, onların qərbə üst tutmaları, Paşinyanın hakimiyyətə gəlməsi bu qərbə üst tutmalarıdır ki, indi bu günləri artıq qərb onlara kömək eləsin. Və qərb tərəfdən onların maliyyələşməsi, qrantlar alması onların hakimiyyətə gəlməsinə səbəb oldu. Bilirsiniz, bu günləri Azərbaycan artıq istər iqtisadi baxımdan bir güclü dövlət kimi dünyada tanınır, istər etibarlı əməkdaş kimi dünyada tanınır, istər Azərbaycan bu günləri bütün beynəlxalq təşkilatlara yadızdadırsa, biz bu zəfər gününə qədər Azərbaycan tək ordu quruculuğuna diqqət yetirmirdi. İstər diplomatiya sahəsində, istər beynəlxalq təşkilatlarla əməkdaşlıq sahəsində, istər gənclər siyasətində, istər ordu quruculuğunda, istər idman sahəsində. Bilirsiniz, Azərbaycan
çox şahəli işlər həyata keçirirdi ki, bugünkü qalibiyyətimizi qarantlayaq. Bugünkü qalibiyyətimiz uzun illərin aparılmış siyasətinin nəticəsidir. Biz bu işləri gördükcə, Ali Başkomandanımızın hər dəfə dediyi kimi ki, sülh yolunun tərəfdarıyıq. Ancaq əgər sülh danışıqları bir effekt bəhrə verməsə, biz artıq döyüş meydanında öz gücümüzü göstərəcəyik. Yəni onlar bunun, bilirsiniz, bu günləri də Ermənistan və Ermənistanın havadarları Azərbaycanın əldə etdiyi bu böyük uğuru aşağılamaq istəyirlər. Onların başqa terror təşkilatlarının üzvlərinin burada iştirakı kimin bəzi fake məlumatları ortaya atmaqla Azərbaycan əsgərinin dişi ilə, dırnağı ilə, gücü ilə, gecəsi ilə, gündüzü ilə əldə etdiyi uğurunu aşağılamaq istəyirlər. Ancaq ona nail ola bilməyəcəklər. Artıq qalib ortalıqdadır, qalib meydandadır, qalib Şuşadadır. Şuşada məscidimizdə azan səslənir, Şuşada əsgərlərimiz oturub. Xankəndindən ətrafı tamamilə demək olar ki, Azərbaycan əsgərləri ilə mühasirədədir. Laçınımız, Kəlbəcərimiz, Ağdamımız bir güllə atmadan biz özdə ən çətin ərazilərdə yerləşən rayonlarımızı bir güllə atmadan, bir şəhid vermədən geri qaytarmışıq. Bilirsiniz, bu o qədər böyük uğurdur ki, bu o qədər böyük nailiyyətdir ki, bu nailiyyətlərin yəni biz danışdıqca mən hesab edirəm ki, biz gələk bütün xalq bunu danışsa nəsə buna bir qiymət verə bilər. Ancaq bu çox böyük uğurdur. Bu uğuru, bu qalibiyyəti beynəlxalq təşkilatlar müzakirə edir. Bu qalibiyyətin nəticələrini, Azərbaycan ordusunun taktikasını, müasir silahlardan istifadəsini bu günləri beynəlxalq qurumlar müzakirə edir. Bizim az sayda şəhid verməyimizin səbəbi bəllidir ki, Azərbaycan dövləti öz ordusunu ən müasir silahlarla təmin etdi. Diplomatik danışıqlarda uğur əldə etdi. Bu bir oyunlar idi, həyata keçirilirdi ki, Azərbaycan tərəfi daima qalib çıxırdı bu oyunlardan. Və biz bu günləri Füzuli, Cəbrayil, Zəngilan, Qubatlı, Suqovuşan, Horadiz kimin strateji əhəmiyyətli bölgələrimizi işğaldan silah gücü ilə şəhid verə-verə azad etdiksə, biz bir güllə atmadan bu böyük üç rayonun, özdə Ağdam kimin, yəni möhtəşəm bir rayonun biz işğaldan azad etməyimiz, Qarabağın qapısı sayılan Ağdamın bir güllə atmadan, Ağdamın o şəkillərinə biz baxanda hər birimizin yəni ürəyimiz parçalanır. Çünki Ağdam Azərbaycanın, biz açığı mən tam səmimi deyim, mən bütün rayonlarımızın işğal altından azad olunmasında çox sevinirdim, çox qürurluyurdum, çox yəni qəhərlənirdim. Şuşanın azad edilməsi, ümumiyyətlə müharibənin, müharibədə qalib kimin bizim qalib gəlməyimizdən artıq söhbət gedirdi. Ağdam isə mən Şuşa qədər dəyərləndirirəm. Yəni, Ağdam o qədər strateji bir əhəmiyyətli bölgədir ki, Ağdam cəmaatını bilirsiniz, Qarabağ savaşında, birinci Qarabağ savaşında çoxlu sayılı şəhidlər verən bir rayon. Ən çox orada şəhidlər verilmişdi. Yəni, Ağdamın da geridə qaytarılması bizim hamımızı çox sevindirdi. Bütün dünyada yaşayan azərbaycanlıları sevindirdi, dünyada yaşayan türkləri sevindirdi və azərbaycanlıları sevən dövlətlərin vətəndaşlarını sevindirdi. Biz qürurluyuq. Sadəcə bu günləri, bəli, bizim şəhidlərimiz var, bu günləri bizim qazilərimiz var, şəhidlərimizin yaxınları var, ailə üzvləri var. Yəni, bundan sonra bizə əmanət qalan şəhid ailələrinin, bundan sonra bizə əmanət qalan canlı şəhidlərimiz, qazilərimizin onlara göstərilən diqqət maraqlandırmalıdır. Biz dövlətimiz bu günləri istər şəhid ailələrinə, istər qazilərimizə dövlət səviyyəsində əlindən gələni ən yüksək səviyyədə təmin edir. Ancaq insanlarımız, vətəndaşlarımız bizim bundan sonraki istər xalq diplomatiyası, istər vətəndaş cəmiyyətinin mübarizəsi, insanlarımızın o bir araya gəlməsi, vahid şəkildə ordumuzun arxasında durması
bu günleri vahid şəkildə də şəhid ailələrinin, qazilərimizin yanında durmalıdırlar. Vətəndaşlarımız bu günləri birləşməlidir, qazilərimizin darıxmağa imkan verməməlidir, şəhid analarına darıxmağa imkan verməməlidir. Əgər mənim qonşumda bir qazi yaşayırsa, mənim qonşumda bir şəhid anası yaşayırsa, mən mütləq ondan əlaqə saxlamalıyam, ona diqqət göstərməliyəm. Onların heç nəyə ehtiyacı yoxdur. Onların diqqətə ehtiyacı var. Deyir, şəhidlər ölmürlər. Şəhidlər o vaxt ölürlər ki, onlar unudulurlar. Bu günləri onların unutmağa imkan verməməliyik. Xüsusilə də belə bir möhtəşəm zəfərin, qələbənin əldə olunmasından sonra və mən hesab edirəm ki, bu savaşda insanlarımız, iş adamları, əgər sıravi bir vətəndaş, təqaüdçü, öz təqaüdünü orduya yardım üçün keçirirdisə, sıravi bir müəllim öz maaşına orduya ərzaq alıb göndərirdisə, orduya bir kömək yardım edirdisə, bu artıq millətimizin bu qələbənin əldə etməsi üçün əlindən nə gəlirsə onu etməsi kimi dəyərləndirməlidir. Yəni, gücüm maksimum gücüm çatan qədər mən ordumun, dövlətimin, əskərimin yanındayım kimi dəyərləndirilməlidir. Ona görə də biz bu günləri qürurluyuq, şəhidlərimizlə qürur duyuruq, qazilərimizlə qürur duyuruq. Şəhid anaları, şəhid ataları şəhidlər qədər dəyərli olmalıdır. Onlar bu dövlətə şəhid bəxş ediblər. Şəhidləri Allah seçir. Hər bir əskər paltarı geyinir, o şəhidlik paltarı geyinir. Ancaq Allah onların arasından şəhidləri seçir, özünə öz məqamına yüksəldir. Bəli, yəni biz onların qiyməti yerlərdə yox, göylərdə verilir. Onlar bu günləri, onların ruhu şaddır. İstər 1-ci Qarabağ savaşında verdiyimiz şəhidlərin, istər ondan sonraki dövrlərdə verdiyimiz şəhidlərin, aprel hadisələrində verdiyimiz şəhidlərin bu günləri ruhu şaddır. Əgər biz hər zaman deyirdiksə, bütün tədbirlərimizdə, dövlət tədbirlərində biz hər zaman vurğuluyurduq. Şəhidlərimizin ruhu o vaxt şad olacaq ki, biz Şuşanı işğaldan azad edəcəyik. İşğal altında olmuş rayonlarımızı işğaldan azad edəcəyik. Onda şəhidlərimizin ruhu şad olacaq. Bizim vətəndaşlarımızın tapdalamış hüquqları bərpa olacaq. Onda şəhidlərimizin ruhu şad olacaq. Bu günləri şəhidlərimizin ruhu şaddır. Bu günləri onlar artıq bizim qürur mənbəyimizdir. Şəhidlər unudulmur, unudulmamalıdır. Dövlətimizin göstərdiyi diqqət qədər də vətəndaşlarımız diqqət göstərməlidir. Yəni, bu bir mənalı şəkildə bu cür qəbul olunmalıdır. İstər məmuru, istər deputatı, istər sıravi vətəndaşı, əgər şəhid anasının yanındadırsa, o şəhid anası artıq doğrudan da öz övladını itkisi ilə, şəhid olması ilə barışıb, vətən sağ olsun deyir, şəhidimizin ruhu şad olsun deyir. Biz televiziyalar vasitəsilə, təbii ki, bu pandemiyadan dolayı biz şəhidlərin dəfn mərasimlərində çox iştirak eləyə bilmirdik. Ancaq şəhid analarının qürurlu çıxışlarını görəndə hamımız qəhərlənirdik. Hər birimiz qəhərlənirdik ki, şəhid anaları vətən sağ olsun deyir. Şəhid atası vətən sağ olsun deyir. Bundan gözəl, bundan böyük bir his yaşamaq mən təsəvvür eləyə bilmirəm. Yəni, mən bundan böyük bir uğurun, vətənpərvərliyin nümunəsini görmürəm. Əslində, bəzi suallar var idi, amma şəhidlik məqamından o tərəfə mövzumuz yoxdur. Ona görə burada elə söhbətimizi yekunlaşdıraq. Mən təşəkkür edirəm bəyərli fikirləriniz üçün. Biz sosial şəbəkələrdə tez-tez bu cümləyə rast gəlirdik. Şəhidin var Azərbaycan. Amma mən bir balaca düzəliş edərdim. Şəhidin olduğun üçün vardı Azərbaycan. Yəni, Azərbaycanın varlığı bugün onun şəhidləridir. Şəhidlərə ölü deməyin. Onlar diridir. Zira siz bilmirsiniz. Hələlik.